akustik gitar əsasən mızrab deyə bir şey var, mızrab. Düzdür, izah edə bilərim istəyərsiniz. Baxın, bu barmağı götürürsünüz, bu barmağı. Gördünüz ki, o barmağı. Akustik gitar, əgər mızrabınız yoxdursa, bu barmağı belə tutaraq, məsələn, bir götürə bir mahnı, hər hansı bir rock ritmə vurmaq olar. Mızrabla istifadə olun. Mızrab daha çox qalın olmağını istəyir. Çalışın qalın olsun. Əgər yox, akustik gitarınız sizin, markalar fərqlidirsə, ondan mızrablar da fərqli olur. Baxır, 4.5 mm, 3.5 mm və 2.5 mm-ə aid olur. Məsələn, yenə deyirəm, dırnaqdan götürə istifadə edin. Bu dırnağın məsələn, həcmini götürür 3.5-dir və bunun daha istifadə eləmək olar. Məsələn...